Lalə, baldızın tez-tez uşağı yanında qoyur. Yox, ancaq dayəsi gələ bilməyəndə. Çınar, sən üçün problem olmaz uşağın burada qalmağı. Yox, ay qız, nə problem? Mən uşaqlarla çox yaxşı yola gedirəm. Qızım, orada nə çəkirsən elə? Sizin şəkilinizi. Bizim şəklimizi, nə gözəl. Məni biraz arıq çək yaxşı. Qulaz, baldızın bilsə ki, uşağı Çınarın yanında qoymusan, narahat olmaz. Yox, yox, demişəm ona. Özdəki Çınar üçün ürəyə gedir onu. Nə qəşək? Bəs məndən xoşu gəlir? Yox. Qız uşaqdır da fikir vermir. Çəkdin, qutardın. Ver, baxın. Məni nə qəşən çəkimsən. O, məni hamıdan yekə çəkib. Yəni, uşaq bilir ki, aramızda avtoritet kimdir.